Salam. Çağdaşlar platformasına xoş gəlmisiniz. Bu bizim birinci videomuzdur. Hansı ki olacaq daha çox tənqidi videolar və Azərbaycanda hal-hazırda baş verən, xüsusilə də Bakıda baş tutan sərgilərin tənqidi icmalı rəyi olacaq. Hər dəfə bu videolarda biz çalışacağıq ki, fərqli-fərqli incəsənət işçilərini, mədəniyyət xadimlərini çağıraq və sərgilərimizi müzakirə eləyək və hansısa bir formada çağdaş incəsənət səhnəsini canlandıraq. Bugünkü bizim qonağımız Səbinə Abbasovadır. Salam. Özünü təqdim elə. Mən Səbinə, memar, dizayner, mədəniyyət üzrə menecer, şəhər və ictimai məkanlarla və onların inkişafı ilə, icmaların yaradılması ilə falan məşğulum. Belə. Çox gözəl. Ümumiyyətlə bizdə tənqid əvvəl olub da biraz belə akademik tərəfdən. Harda ki belə hətta standartlara baxanda tənqidçi o insandır ki, incəsənət tarixini oxuyubdu və yaxud da oxuyandan sonra bir magistratura qədər və yaxud da hansısa bir PhD eləyir bu mövzuda və bizdə adətən çağdaş incəsənət sahəsində referensləri və başqa istinadları, mənbələri anlamaq üçün o həmçinin işləyir və bilir muzey və qaleriya, cavan rəssamlar, praktikaların fərqliliyi, bir çox məlumatlı olan bir insandır ki, bu akademik bir yazı yaza bilsin. Bizdə isə bu tənqid çox belə alternativ bir onun variantıdır. Və bu variant da heç də demək olar ki, yoxdur bizdə. Nə bizdə akademiki var, son 10 ildə, nə alternativi var. Niyə yoxdur səncə? Bizdə ümumiyyətlə çox şey yoxdur. Amma yəni sırf tənqidi yazı üzrə bir çox yəni mədəniyyət xadimləri var ki, ümumiyyətlə yəni analitik düşüncəyə və yazılara vaxt ayırmaq istəmirlər. Ümumiyyətlə izləyici və hansısa bir platforma da yoxdur ki, orada daima bu yazılar paylaşılsın və yəni hansısa motivasiya olsun insanlarda. Çünki yəni çox adam elə bilir ki, yəni okey, mən Facebookda bunu yazdım, paylaşdım fikirlərimi, sonra yəni ona görə hansısa bir peşəkar platforma olması gərəklidir məncə. Və yaxud kimsə səndən bu yazıları məsəl üçün sifariş eləyir, hansı bir qurum, hansına ki maraqlıdır və jurnallar və s. Yəni bizdə bu mədəniyyət də yoxdur və bu bazar da yoxdur. Ona görə məsəl üçün bu çağdaşçılar platforması yaxşı bir start ola bilər. Hansısa bir yəni insanlar başlaya bilərlər yazmağa və o biri insanlar motivasiya olunub, özləri də qoşulub analiz eləyib bu platformada paylaşmaq istəyəcəklər. Yəni mən bunun potensialını görürəm bu platformada. Belə adi misal üçün yaradıcı insanlar, hansılar ki sərgiyə gəlirlər və hansı performansı izləyirlər və hansı bir kitabı və yaxud jurnalı oxuyurlar. Sonradan onu analiz edib paylaşa da bilərlər. Yəni ki, akademik yazı olmasa da olar, onu düz deyirsən. Amma onu da eləməsi üçün hansı bir analitik düşüncə gərəkdir. Həm də mədəniyyət üzrə və incəsənət üzrə bilgin olmalıdır. Yəni ki, sən professor olmamalısan, düzdür, amma hansısa bir bilgi olmalıdır onun arxasında ya yox. O da yəni ki, müasir incəsənətdə yox olan kimi bir şeydir. Çünki müasir incəsənət çox yavaş-yavaş irəliləyir bizim ölkədə. Hələ ki, rəssamları daha çox inkişaf eləyirlər. Az miqdarda olsa belə, hansısa bir proqramlar var və
bəlkə vaxt lazımdır ki, bu insan, yəni rəssamlar yığılsın, sonra onlardan bir neçəsi məsəl üçün teoretik hissəyə keçirlər, hansılarsa kuratorluğa keçirlər, hansılarsa rəssamlıqda qalırlar və s. və s. Bir neçə insan var ki, bu haqqda yazır. Tənqidi fikirlər. Amma onlar məsəl üçün Hətta belə, yəni bizim ətrafımızda bıçaqdaş incəsənətçiləri arasında mən çox da siz eşidirəm insanlar söhbət edirlər bunu öz aralarında. Amma bu söhbətlər hətta bəzi fikirlər olur ki, məsəl üçün mən buna məsələn çox sevinirəm, hətta ki rəssamla fikir söyləyənin şəxsi münasibətləri yaxşı deyil. Amma ki söylədiyi fikir çox obyektiv, çox konstruktivdir, çox şəxsiyyətinə toxunmadan onun işini ancaq görə bilir, danışa bilir. Amma bu söhbətlər adətən ancaq şatoda və ya da etüddə qalır, elə harda söhbət olundu, orada da qalır və heç bir kəs elə bil ki, onları nə yazmaq istəyir, nə hansısa bir formada paylaşmaq istəyir. Çox az olur ki, sən özün bilirsən, bir-iki nəfər var bizim ətrafımızda, hansı ki, Facebookda bunu paylaşır. Amma yenə də elə bil orada qalır. Heç yəni sən dediyin insanlardan mən görmürəm şəbəkələrdə, amma məsəl üçün Mehbar şatoda oturmur, amma amma fikirlərini paylaşır. Çox vaxtı o yəni contemporary art haqqında deyil, modern art haqqındadır, amma yenə də yəni öz fikirlərini paylaşır və konstruktiv olaraq. Bu yəni nəyə görə şatoda məsəl üçün qalır, o tərəfə getmir? Yəqin ki, insanlarda özlərini ifadə eləməsi, işlərlə ifadə eləməsi hələ də yəni yoxdur və yaxud çox azdır. Çünki çox adam nə bilim geyimlə və yaxud telefonu ilə, nə bilim texnikası ilə, maşını ilə, hansısa coolluğuyla falan yəni daha çox özünü ifadə eləməyə çalışır. Misal üçün Avropada elə Facebookun özü bu platforma sırf hansısa elanları paylaşmaq üzrə istifadə olunur. Yəni incəsənət adamlarından söhbət gedir və yaxud öz işlərini paylaşmaqla və yaxud hansısa sorğuları insanlara çatdırmaqla və s. Yəni ki və yaxud hansısa bloqları yazıb orada paylaşmaqla. Yəni ki, o da hansısa bir problemlər çıxardır. Yəni insanlar bu, orada başqa problemlər çıxır. Amma bizdə hələ də insanlar özlərini yaradıcılıqla çox az ifadə edirlər. Yazı yaradıcılığı lap çox, yəni ki, çox az istifadə olunur. Amma yəni ki, hər şey dəyişir və məncə yəni ki, prosta təkanlar vermək lazımdır ki, bu yaransın. Nə qədər demək olar ki, heç nə yoxdur, nə bilim, nəsə baş vermir. Yəni hər şey bizim əlimizdədir. Təbii ki. Biz onu eləyə bilərik. Çünki mədəniyyəti biz yaratdıq, mədəniyyət bizi yaratmır. Biz bunun bir hissəsiyik. Ümumiyyətlə mənə gəlir katalizatordur, tənqid. Bizi hansısa bir formada böyüdən, hansısa bir formada inkişaf elətdirən bir şeydir ki, ondan biz nəsə dəyişə bilərik, nəsə eləyə bilərik. Mənə gəlir sadəcə eləyək və qalsın orada. Onun üçün səndən bir sual, özümə də bir sual. Yəni biz yazırıq o yazıları, yox. Biz yox. Yazmırıq. Yəni nəyə görə? Məsələn, mən şəxsən deyim. Məndə məsələn mən universitetdə belə böyümüşəm. Ki mən iş eləyirdim və mən iş eləyən kimi iş gedirdi müzakirəyə. Bizdə olurdu kritik discussionlar. Harda ki iki müəllim olurdu ən azından və bir 10-a yaxında tələbə. Məndən eyni kursda və yaxud da məndən bir-iki kurs böyük tələbə insanlar biz otururduq, müzakirə eləyirdik işi. Hamı öz işini göstərirdi və hamı öz vaxtını dedicate eləyirdi ki, oturaq biz bunu criticize eləyək, tənqidi olaraq danışaq, icmal eləyək ki, nə var, nə yox, nə yaxşıdır, nə pisdir. Nəyi yaxşılaşdırmaq olar, nəyi biraz azaltmaq lazımdır. Və mən bu sistemdə böyümüşəm həmişə.
ki mən iş eləyirəm, buna kimsə sonra fikir bildirəcək. Və mən Bakıya qayıdanda mən doğrudan çox belə məyus oldum buna. Çünki birinci sərgi oldu. Mən çox axtarırdım ki, bizdə kimsə gəlsin, tənqid etsin, kimsə gəlsin, çəksin, danışsın. Kimsə nəsə yazsın bu barədə. Amma sən də hansı bir işi tənqid edirdin, yox? Mən öz o bir insana, yox. Sərgimdə? Yox. Məsəl üçün sənin kursunda mən də həmçinin başqalarının işlərini tənqid edirdim. Bu lazım idi çünki belə fikir fərqli yerlərdən gələ bilər də. Hətta məsələn bizdə çox tez olurdu bu şey ki, mən 2016-2017-də hətta ki belə internet incəsənəti başladı, biraz post internet incəsənəti başladı ortalığa çıxmağa. Ondan əvvəl var idi o qədər, amma biraz belə daha çox bizim tələbələr başladılar bunu eləməyə. Eləyəndə məsəl üçün bunu bəzi müəllimlər var idi ki, hansı ki yaşda böyükdülər, onlar çox da yaxşı başa düşmürdülər referensləri. Məsələn, mim mədəniyyətini onlar başa düşmürdülər, amma ki tələbələr təbii ki bunu anlayırlar daha tez. Ona görə fərqli fikirlərin gəlməsi çox vacibdir. Amma sən qaydanda mən axtardım. Axtardın, məsəl üçün hansı sərgi keçirirdi və sən dedin ki, heç nə baş vermir, niyə heç kəs onun haqqında danışmır? Gəl mən bunu eləyim. Elə bir fikrin var idi. İndi buna gəlib çıxmışam. Neçə il keçdi? İl yarım. Ya doğrudan il yarım keçdi. Çünki mən biraz çalışdım ki, bir yerə gəlib nəsə eləyək. Əslində bu başlamalı idi 2019-un aprelində. 4 nəfərlə görüşdük, bizim yerli rəssamlar və yazıçılarla. Biz görüşdük, mən çox istəyirdim bunu eləyək. Və hətta biraz fikir var idi ki, bəlkə anonim saxlayaq bunu, bəlkə ancaq çünki anonim saxlayanda biraz sən daha da obyektiv ola bilərsən iş barəsində və şəxsiyyət biraz orada olmayacaq, bu egosentrik bir platforma kimi olmayacaq. Bu fikirlər var idi, biz eləmək istəyirdik. Sadəcə doğrudan gördüm ki, bir yerə gəlib eləmək bizdə bu da problemlərdən biridir ki, icma kimi bir yerə rəssamların yığılması çox böyük problemdir. Birlikdə nəsə eləmək. Bu bəlkə də başqa bir mövzu olacaq sonra tamamilə. Nəyə görə rəssamlar arasında bizdə ümumiyyətlə kollaborasiya çox azdır və yaxud da bir dənə, iki dənə var, yoxdur ondan başqa. Mən biraz vaxt lazım idi ki, gəlim bu etapa çıxım. Və başlamalıydıq yanvarda 2020-də, amma karantin biraz işləri, şeylərdir. Yox, amma adi Facebookda post... Yox, paylaşmamışam. Sən özünə məntiqli görmürdün, yoxsa faydalı görmürdün, yoxsa... Məntiqli yox. Bəlkə də. Çünki mənə daha çox, bilsən, yenə deyirəm, mənə nə problemdir tək özümdən eləmək onu. Mən də gəl ki, müzakirə olanda hansısa bir kritik yanaşma, tənqidi yazı yazma hətta belə, mənlə gəl kollaborasiyalar olmalıdır. Çünki tək oturub onu eləmək, bir nəfərin ancaq fikrinin əsnasında eləmək, məsələn, biz indi bugünkü danışacağımız sərgidə belə, sənin tamam başqa fikirlərin var, mənim başqa fikirlərim var, biz hardasa üst-üstə düşürük, hardasa ayrılırıq və bu çox normal bir şeydir və mənə gəl belə olmalıdır. Mən fikirləşmirəm ki, bir nəfərdən ancaq gəlməlidir. Hansısa ki, mən də yəni akademik və yaxud da professional tənqidçi deyiləm ki, buna mən belə dedicate edə bilim. Mənim əsas işim rəssam olmaqdır. Bu isə belə ikinci belə bir part-time iş kimi mən eləyirəm. Fikirləşdim ki, yenə də hər bir sərgi barəsində danışanda burada həmişə olmalıdır mənlə birlikdə kimsə danışmalıdır. Bu əslində yəni ayrı bir iş deyil. Məncə yox, ayrı bir işdir, amma sən onu eləyib həmin bu rəssamlığın fəaliyyətini, incəsənətin inkişafına bir yəni ayrıca bir qüvvə yaradırsan, hansı ki onu yaşadır. Onsuz yəni elə bir ki canlı reklam kimi bir şeydir, amma yəni təkcə reklam deyil. Yəni onun həm də yəni sən başqa bir şey, ümumiyyətlə rəssam necə yaşayır da, o hansısa bir
nəyisə görür, nəyisə götürür içinə, onu başlayır özündə fikirləşməyə və ayrıca bir şey ortalığa çıxır. Eyni şeydə bu tip danışıqlardan yarana bilər, hansısa referenslərdən yarana bilər, hansısa bir incəsənətə aid olmayan insan hansısa keyfiyyətli müzakirələr sonradan görüb incəsənətin qədrini bilər bəlkə və yaxud onun dəyərini bilər, bəlkə hansısa investisiya yarana bilər və s. incəsənətə. Ona görə Razıyam. yəni öz-özünə insanlar nəyə görə bunu yazsın? Nə görə eləsinlər bunu? Da, yəni ki, bu normaldır ki, əgər icma yoxdursa, icma yəni bir pul vasitə olmasa da, icma öz-özündə nəsə yaradır, amma icmanı da qurmaq lazımdır. Düzdür. Çünki hətta belə sən deyəndə orada da mənim ağlıma gəldi ki, mən nə vaxt belə məhz bir vaxt var idi ki, mənim ağlıma gəldi ki, bunu eləmək lazımdır. Mən gəlir, mən 13 min artıq söz yazmışdım. Çünki bu işi çoxdan başlamışam, tədqiqata çoxdan başlamışam ki, bizdə incəsənət səhnəsi nədir, necə olubdu əvvəl və mən ortada 5 il olmamışam, necə dəyişibdi indi. O barədə mən yazanda bir conclusiona gəlirdim ki, son sözləri fikirləşim ki, nə baş verdi, ümumiyyətlə bu yazı nə haqdadır və ən birinci söz oldu ki, bizdə icma yoxdur. Bizdə icmanı, mən istəyirəm deyim ki, mən bir incəsənətçilər icmasının bir hissəsiyəm, amma icma yoxdur da, onu yaratmaq lazımdır. Amma tayfa var, bir-birindən qırışan, o bunu qıran, bunu qıran var. Amma belə onu necəsə yaratmaq lazımdır. Bəlkə də bu elə oradan doğdu ki, bunu təkan verə bilən bir şey ola bilər. LinkedIn zadı yoxdur. Yox. Onu çox çətindir tapmaq hardandır. Bax, bu institusiyanın monopolizasiya olunmuş elə bir ki nəticəsi. Bu insan özünə yəni ki ayrı bir iş tapmır da, ayrı bir iş axtarmır da ki. Başa düşmədim. Yəni допустим LinkedIn falan belə resurslar, məsələn açıqsa da, nə? Başqa kollaborasiyalara, başqa işlərə, İşlərlə eləmək.